validənin itayıt yəni yəni məsələn məsəl olsun bəzən görürsən ki, valideyn bir şey çıxır edir. Bəzən bəzə görürsən yüngül var idi. Ha, ümumiyyətlə məsələləri tarif lazımdır, yoxsa Yəni əgər valideyn yəni ümumiyyətlə valideynə itait olu ki, valideynin dediklərin yerinə yetirmək. Hətta belə yüngül varid isə belə yüngül varid isə belə itait eləmək lazımdır. Çünki onda sənə böyük əcir var, böyük mükafat var. Deyicək ki, ə, İbn Abbasdan varid olub ki, Bir böyük günahlara valideynə itaatdən başqa kəffarə bilmirəm deyir. Yəni təsəvvürlə hətta böyük günahlara belə kəffarə deyib, yəni. Və valideynə ümumən, yəni ən bir bir kəlmə bəs eləyir ki, valideynə itaat et, onda cəm eləsən. Valideynini heç narahat eləmək olmaz. O şeydən ki, valideyn narahat olacaq, heç o əməli də eləmək olmaz. Yəni misal üçün sən tox ki öz problemlərini danışırsan, Validinin rahatsızlığı keçirir ay hava bu uşağın için necə olacaq nə tər olacaq bunun şey Allah hüzün çəkir kədər çəkir bu hüquqdur bu hüquqdur bax validinə qarşı çıxmaqdır bu çünki sən onu rahat elədin Halbuki sən ona deyərdin alhamdulillah hər şey yaxşı olacaqla rahat olma yəni şükür edərdin onun yanında danışardın xeyirlərini danış ona pis şeyləri danışma Ona görə sələflərdən biri xəstə olur Yəni yerində yatır vəziyyəti də ağır olur eştirik yanına anası gələcək tez özünü toparlayır, gedir dəstəmaz alır, özünə gəlir, oturur solda. Hansı gəlir, dur qarşılayır. Deyir, mən gəlirdim sənin yataqda tapmağa. Sən ki ayaq istəsən, deyir, yaxşıyam deyir artıq. Halbuki vəziyyəti pisdir ha. Yəni gör anası üçün, yəni anasına pis olmasın, deyə özünü o qədər toparlayır ki, yəni durur hətta ayağa. Deyir ki, nəyə görə belə elədin? Deyir, ona görə belə eləyirəm ki, deyir, anamın yəni qəlbinə dəyməmək üçün, anamı incitməmək üçün. Çünki həqiqətən valideynlər Övladlarının barmağına bir tikan batanda narahat olar, elə bu olan ürəyinə batır o. Hər kəsin övladı var və hər övladı olan kəs bilir ki, o necə olur. Ona görə bax, hətta yəni görürsən ki, dində ifrata varanlar, o şiddətdə olanlar özləri də yaşca cavanlar olur. Nəyə görə? Övlad sahibi deyil ona görə. Övlad sahibi olandan sonra rəhmətli çox olur. Hətta maşın sürənlər, yəsan güclü maşın sürənlər yoldan ara döngələrdən görürsən, bəş sürətlə keçirlər. Amma evlənir, övladı olur, dayanır. Çünki övladı var axı. Fikirləşir ki, mənim övladım var, kimi sөvladı çıxa bilər. Amma övladı olmayan o fikirləşmir. Cavandır, ağlı da biraz zəifdir görsən. O şey fikirləşmir. Ona görə görsən ki, yaş yəni məni yani, çox önəmli şeydir yəni bu şeylərdə. Allah bildi Allah bilsin. Bir də han Amburax. Bir də bilmir, bilə bilmir kimisdə də başlananaqsa görsənmiz kimisi bilərək tə, ki, da, tə, oturuşda, məsələ, qaybı, luhu, məsələ, də burdakı unutub başlanarkən oturuşda məsələn də cümənə xas bir qayda yəni məsələn əlləri birləşdirib oturmaq və başqa şeylərdirsəm duada amin deyilir. İndi insanlar bilmir. Amma mənə xatırlatmaq üçün duada amin deməyə ular. Yəni axır dualarda amin deməyə ular. Yəni düzdür, bu barədə ixtilaf var ki, bəzi alimlər deyirlər ki, ə, yəni hətta Allah rəsul sallallahi əleyhi və səmm adı çəkiləndə salavat belə demək olmaz. Belə deyən alimlər də var, amma ə, yəni Allah elin Allah qatındadır. Allah bilir daha dorsun. Olar ayan. Yəni, axırda dua ilədir ya, yəni imam da axırda dua elir də ən çox. Allah bizi bağışlasın, Allah bizi müvəffəq eləsin və sair. Məsəl onlarə kömək olsun. O da amin demək olar. Amma oturuş cümə günü əlləri bağlayıb, yəni dizləri qucaqlayıb oturmaq qadağa gəlib. Qadağa gəlib o salavat deyəndə yəni, yəni axira cinlə də tutula salavat yoxsa əslində salavat məsələn axirə yönəlməyən şeydir. Salallahu əleyhissəlləm demək kifayət eləyir. Sallallahu əleyhissəlləm. Və hətta Allahım, yox, axira kim bəlik. deməsən daha yaxşıdır. Hə. Çünki xutbədə nəyə görə danışmaq qadağan olunub ki, imam dinləlinsin. Hətta ondulmuş sünnələrdəndir ki, yəni imama tərəf oturmamaq. Yəni imam məsələn minbərdədir, minbərə tərəf olmaq lazımdır. Hətta bidətçi olsa belə Yəni sünnə ilə yaşada. Hətta sünnə ilə yaşa, çünki bu sünnədir. Yəni görsən ki, qardaşın biri belə oturub, biri belə oturub, biri yəni qibləyə tərəf oturub. İmam minbərdə isə minbərə tərəf oturmalıdır hamısı, kruqoq. Yəni yumuru şəkildə. Yəni, o belə misal üçün də hə. Oğuz xala tutcuma günə də. Cümə günü və nazara. Hə, cümə günü yəni yox, yəni cümə günü salavatların hər hansısa bir növünü istifadə edə bilərsən. 8 növ salavatın ə yani sifəti gəlib varid olub hər hansı birini deyə bilərsən. Ən kəməli də namazda dediyimiz Allahumə salla ala Muhammədə və ala ali Muhamməd, kəma sallaytə ala İbrahimə və ala ali İbrahim, innəka əmidu məcid. Allahumə barik ala Muhammədə və ala ali Muhamməd, kəma barəktə ala İbrahimə və ala ali İbrahim, innəka əmidu məcid. Bu xüsusən cümə günü salavatın yəni fəzilətli daha çoxdur. Çünki cümə günü salavat ərz olunur. Yəni ərz. Amma başqa vaxtda olan salavatlar çatdırılır. Yəni göndərilir də. Alnədlər ki, ərz birbaşa ərz olunmaq göndərməkdən daha fəzilətlidir. Yəni ona görə cümə günü xüsusən ona görə Allah rəsulullah sallallahu əleyhi və səlləm deyir ki, cümə günü və gecəsi mənə salavat deyin. Həmçinin salavat özü zikirlərin ən fəzilətlilərindən. Yəni necə ki, gəlib kim bir dəfə salavat deyərsə 10 dərəcə qalxar. 10 günah asinlər, 10 səbab qazanar. 10 səbab, 10 günah asinlər 10 dərəcə də yüksələr. Və həmçinin Hüseyn ibn Ali Ali ibn Hüseyn necə çıxandan Asbahan rahimeullah ondan rivayet edir. Deyir ki, əhlüsünnənin simalarındandır ki, Allah rəsul sallallahu əleyhi və səlləm çoxlu salavat desinlər. Əhlüsünnənin simasıdır bu. Yəni o şey artıq əhlüsünnənin simalığından bir az çıxıb eləbi. Baxırsan qardaşlar çox salavat demir. Çoxlu salavat demək lazımdır. Hər yerdə salavat demək lazımdır Allah rəsul sallallahu əleyhi və səlləm. Bu salavatın şəkli də necə olmalıdı? Bir yerdə oturduğun 100 dəfə salavat dedin Durdun ayağı helə yox. Harda yadıva düşdü dinə. Deyə-deyə dur. Harda zikr kimi də. Yəni necə ki, yəni Hüseyn ibnə, ə Hasan ibnə Ali ibn Hüseyn deyir ki, Əhlüsünnə simasıdır bu. Çoxlu salavat demək. Və həmçinin alimlərdən biri deyir ki, ə, biri ölür, vəfat edir və onun tələbəsi onun yuxudə gəlir. Və deyir ki, ə, Allah sənə nəyin adı? Deyir, Allah mənə cənnətə saldı ə dinə görə hansı məlveləyə deyir Allah Rəsuluna çoxlu salavat dediyim üçün Allah Rəsuluna çoxlu salavat demiş. Allah bir də xəlos. Buyurun. Bu günün son saatları duanın qəbul olduğu proqramdır. Axşam zikirlərinin həmən saatda salavat. Axşam zikirlərinin ə, eləmək olar ən vaxt. Axşam zikirləri barədə Ləcnəsi daima fətvası var. Böyük alimlər deyirlər ki əsirdən sonra ə, gecənin yarısına qədər eləyə bilərsən. Əsirdən sonra gecənin yarısına, yəni ə, axşam zikirlərini ə, gecənin yarısına. Və Bə, bəzi alimlər deyir ki, məğribdən sonra eləməsən, məsələn də var ixtilaf, amma ki, əsirdən sonra eləyə bilərsən, çünki böyük alimlər heyət edir bunu. Ə, amma, amma bəzi alimlər deyir ki, və bu söz əbə e, haqqı daha yaxındır ki, əgər sən müqəssir olmamısansan. Yəni əsl vaxtına vaxtı məğribə az qalmışdı axşam zikirləri. E, və deyirlər ki, əgər sən həmin vaxtı, yəni müqəssir olmamısansa, ondan sonra eləyə bilərsən. Yoxsa deyir elə bilməsan, bəzi alimlər belə deyir. Yəni bu ona görədir ki, yəni qardaşlar elə-bil müsəlmanlar səhlənkarlığ etməsinlər də yəni, zikirlərin vaxtında. Allah bir daha hafsın. Həmçinin e, dua vaxtı, yəni varid olan duaları eləmək daha yaxşıdır. Bir var özündən dualəyəsən. Allahım mənə bağışla, xeyirli ruzi ver, falan elə, yəni belə də dualar edirsən. Bir də var ki, Allah Rəsululu elədiyi dualar var. O duaları eləmək. Xüsusən cəmiə olan duaları eləmək daha fəzildir. Məsələn, o vaxta Allah Rəsulullah sallallahu əleyhi və səlləm Aşarədiyyə anha çağırır yanına. Aşarədiyyə anha gəcir. Sonra gəlirdi ki, ey Aşəni enirdin. İki Rəsulullah dua elədim. Deyir, çalış ki, cəmiə duaları eləyəsən. Yəni deyir ki, Ya Rasulullah, necədir o dan öyrət mənə deyir ki, Allahım, yəni dünyada, axirətdə bildiyim və bilmədiyim xeyirlərə müvəffəq elə. Mən. Sonra deyir ki, Allahım, bildiyim və bilmədiyim şərlərdən də dünyada və axirətdə məni uzaq elə. Sonradan deyir ki, Allah Rasul, yəni e, məni cənnətə məni hər yaxınlaşdıran əmələ müvəffəq elə, cəhənnəmdən uzaqlaşdıran hər əmələ müvəffəq elə və sonra deyir ki, e, yəni cəhənnəmə yaxınlaşdırandan məni uzaq elə. Söydü ki, Allah Rasul sallallahu alayhi ve sellemin istediklerini səndən istəyirəm. Allah Rasul sallallahu alayhi ve sellem sığındıqlarını da sənə sığınıram. Söydü ki, mənə təqdir etdiyin qədəri asan dilə. Məncün asanlaşdır. Yəni bu dua, hə, eləmək olar bucancə. Yəni bu duanı amma ərəbcə öyrənsən daha yaxşı olar. E, yəni bu dua, yəni cəmiyyətdoadır. Yəni bütün xeyirlər bunun içindədir bu duanın. Yəni belə dualar eləsən yaxşı olar. Məsələn, Allahumme rabbena atina fi dunya hasenatan ve fil akhirati hasenatan. Allah bizə dünyada və axirətdə xeyir ver bizi cəhənnəm öz adına qorub. Budan özü də yəni cəmiyyət oğullarından və s. Allah bir daha olsun. Dünyayla ibadəti cə, yəni elimlə ibadət kimi olsun. Dünyanın özü ibadət üçün olmaq üçün niyyət olmaq, niyyət. Bax, yəni innamil əməl biniyyət. Həlisə yəb ki, əməllər niyyətlərə bağlıdır də, niyyətlərə görədir. Var, niyyət iki növdüdə. Var, yəni əməllər iki növdüdür. Səninlə Rəbbin arasında olan, bir də sənlə məxluqat arasında olan. Yəni var ibadətlər, var adətlər, məamilələr. İbadətlər aydındır, niyyətsiz qəbul olmur. Bir də var adətlər var. Mübahlar adətdə yeməkdir, içməkdir, yatmaqdır. Yəni insanın ali həyatı qurması və sair adətlər. Sən niyyətə düzətsən, bunlar da ibadət olur. O gün səhabələrdən biri ikisi deyir, ikisini desən nə qədər qılırsan, gecə namazı deyirəm, bütün gecə namaz qıram. O deyir ki, o bizə deyir ki, mən deyir, yarısını yatıram, yarısında ibadət eləm, o yatdığımı da niyyət edirəm ki, güclənim, yəni ibadətdən olsun, yoxsa niyyətlə olur. Ona görə hədisdə gəlib ki, innamə yuhşaru nnasu yawməl qiyamət bi niyyatihim. İnsanlar niyyətlərinə görə həşr olunacaqlar qiyamət günü. Və başqa hədisdə gəlib ki, ki hədis deyil bu, sələflərdən birinin sözüdür. Deyil ki, kişi niyyəti ilə çatdığı dərəcəyə əməli ilə çatmır. Ki niyyəti ilə çatdığı dərəcəyə əməli ilə çatmır. Ona görə O dünya 4 nəfərin də hədisində. Orda deyir ki, dünya 4 nəfərindir. Onların ikinciləri var, ey. hər iki pillənin ikinciləri niyyətinə görə birinciyə çatır. Yəni biri elm tələb eləyir, həm malı var, həm də elm tələb eləyəndir, əməl eləyəndir. Allah yolunda həm xərcləyir, həm elm öyrənir, ibadət edir. O bilsə amma elm öyrənir, amma pulu yoxdur. Deyir ki, əgər mənim pulum olsaydı mən də elə edərdim. Onun kimi niyyəti var yoxsa yox. Allah Rəsulüdür ki, onlar dey, ikisi də eynidir niyyətində. Yəni əcrdə eynidirlər olar. Görsən niyyətlə çatdovsin dərəcəsinə. Halbuki eləyə bilmir onu. Ona görə ə, hətta ki, əgər kim men hemme bi saye fəlm ya'malha ki, əgər kim pis iş görməyi istəyib etməzsə, ona deyir bir əcr yazırlar. Məsələn, etdiyi niyyətinə görə, yəni qazanır o, ondan çəkindiyi üçün. Allah bilir. Bəli, ciddi salın əməl verir insandır. O, eee, evə müsaibət riya yarandırır. Yəni onun elə bil ki, xəbərdar xətanı qaypsa, yoxsa onu eləyib vuruşmaq lazımdır riya ilə. Bu məsələdə orta mövqe tutmaq lazımdır. Yəni insanlar üçün əməl etmək riyadır, insanlar üçün əməl etməmək şirktir. Şirk. Hə, tərk etmək şirktir. Sələflərin yəni bir sözü yəni var. Ona görə sən əməl etməlisən, yəni baxmamalısan ki, və eləndə də niyyətini düzəlt. Xüsusən də cemaatla olan ibadətlər var da, onlarda bu məsələni vaxtı yaxına buraxma. Sözü cemaat namazıdır, süb namazıdır. Demək ki, mən gələrəm süb namazına, piyada gedərəm süb namazına, mənə riya gələr? Yox, bu yəni amma gizlində olan əməlləri demə, cemaata demə. Bəzən yolda elin vəziyyəti olur ki, yox sənə kömək etdim, o momenti eləmək lazımdır. Ona baxma deməkdir. Əgər yəni, məsəl üçün kiməsə sədaqə vermək istəsən, görsək ki, 2-3 nəfər gəldi, çıxdı ortaya, onu saxla, vermə. Yəni bilməsinlər də hətta. Sonra verirsən. Yəni sən o yerini yetirirsən də əməli tərk eləmirsən ki, onda. Yerini yetirirsən amma sonra yeyir. Yəni, yəni gizli olsun deyə də. Hı -hı, aydın olmur yoxsa? Allah Allah. Əlim ayə var, Allahın əl-əzəm var, üstündə. Bəli. Yəni sən deyəndə. Nədir o? Allahın Əli onların üzərindədir ayəsi. Bax, bir dənə qayda var deməli e, a deməli isbat lazimussifəti la yəni nefyü sifəti isbat lazimussifə la yəni nefyü sifəti bu sifətin el Allahın sifətlərindən də yoxsa yox ha sifətul xəbariyədən yəni nə deməkdir xəbəri sifətlər yəni cəə bihal xəbər ona xəbər gəlib bizə bildirilib ki xəbərlə Quran və sünnə ilə xəbəri ilə ki Allahın belə bir sifəti var Ona görə biz başdan nə dedik ki, ad və sifətlər məsələsi təوْqifidir. Təوْqifidir, yəni Allah Rəsuluna bizə xəbər versə, isbat edirik. Xəbər verməsə, isbat eləmirik. Ona görə əl sifəti Allahın əl sifəti təوْqifidir. Gəlib Quranda isbat edirik ki, Allahın əli var. Bir ayədə gəlir ki, əllərimizlə etdiyimiz. Başqa ayədə gəlir ki, kəlimlə yaratdığım. Başqa ayədə deyir ki, yəni əlim təkla gəlib. Və sizə deyə bilərsiniz ki, ində cavaba qayıdacam yəni. Yəni əl-sıfətnin isbatına görə deyirəm. Bəzən deyir ki, burada cəm gəlib, burada ikilik gəlib, burada təkdə gəlib. Necə cəm eləyək bular? Biz bilirik ki, cəm ikiliyə istifadə olunur. İnnatətubə iləllahi faqat səqat qulubukuma. Yəni əgər siz Allah'a tövbə etsəydiz, hansı ki, faqat səqat qulubukuma. Sizin ikinizin qəlbləri artıq günaha meyl etmişdir. Yəni ikinizin qəlbləri deyirsən ikiniz bir dəqiqə qulub cəmdə ikilikdir. Deməli ikiliyin ən aşağısı nədir? Yəni ə, ən aşağı cəm ikilikdir. Deməli cəm gəlib ikilik qəss oluna bilər. Deməli o Allah əllərimizdirsə, yəni iki əlimiz. Necə ki biz deyirik ki, bunu öz əllərimlə tikmişəm. Deyirik Aydanım bu istifadə var da. Hə? İkincisi ərəb dilində qayda var. Əgər bir şey ikilikdə gələrsə və ictifə olarsa müdafi olarsa heç vaxt məcaz mənası verə bilməz. Yəni sən heç vaxt məcazi məna istifadə etmə. Deməli bu nədir? Həqiqi əl mənasındadır. Diri ki: Ey iblis, sənə iki əlimlə yaratdığıma səcdə etməyə mane olan nə oldu? Yəni həqiqi ikel. Burada bəziləri qüdrət deyir. Diri ki, əgər qüdrət olsaydı, iblis təzən deyərdi ki, ey Rəbbim, sən mənə də qüdrətli nə yaratmısan. Onda Adəmi niyə seçirsən ki də bu şey? Aydınamı? 3-üncüsü təkdə gəlib Təkli də mudaf ki Allahın Əli gəlib. Qayda var ki, mufrad mudaf yufidul umum. Yəni əgər mudaf tək gələrsə, ümumiyyətə dəlalət eləyir. Yəni cəmə işarə edir. Biz də demişdik ki, cəmin ən aşağısı ikilikdir. Bu qaydalara görə Allahın iki Əli var. Bir deyil, nə də çox deyil. Aydınamı? İki Əli var Allahın isbatı. Bu Əli sifətinin isbatı. Yəni Deyirik ki, ayədə gəlib ki, Allahın Əli onların üzərindədir. Deyirik ki, bax Allahın Əli var, var. Bu Əlin ləzimidir ki, Allah yardım eləyir. Yəni ondan çıxan məna odur ki, Allah yardım eləyir. İndi bu yardım mənasını götürməyimiz, o deməkdir ki, sifəti inkar eləməliyik. Aydın o? Bax qayda var. İsbət ləzmü sifə, la ya'nəfi sifə. Sifətin ləzmini isbat etmək o deməkdir ki, sifəti inkar eləməliyik biz. Aydın omu? Ə, məsəl üçün, yaxşı, həqiqi mənada necədir? Allah özü hardadır? Ərşin üzərində. Ərş yani ərşin üzərindədirsə, bizim üzərimizdə dədir, elədim? Allahın Əli hardadır? Allahın əli, əli özünə müləzimdir. Yəni Allahın Əli zatı sifətlərdəndir. Sifətlər iki növdür: zatı sifətlər, bir də feili sifətlər. Zatı sifətlər odur ki, Allahın Allahdan heç vaqə ayrılmır. Əl də zatı sifətlərdəndir. Feili sifətlər isə Allahın istəyi ilə, iradəsi ilə baş verir. Əl sifəti Allaha müləzimdir, müləzimdir. Allah hardadır? Əl üzərindədir. Bizim üzərimizdə də yoxsa yox. Yəni deməli aidəncə keçir. Ha? Nəyə keçir aidə? Allahın əli onların üzərində. Onların üzərindədir, Allahın bizim üzərimizdə də bax lan. Aidən onu. Həm kömək mənasıyla, həm də həqiqi mənasıyla, yəni ən yəni, həqiqi mənada da o. İki mənada var. Həm yəni, də kömək mənasında isbat edirik, çünki deyirik kömək mənasını isbat eləsək, yəni sifəti inkar eləmirik. İnkar etmədən isbat edirik. Allahverə.